Taif'ta bu həftə. Bu qısqançlıqlar var. Obraza girə bilmirəm. Mən əgər aşiqəmsə yalnız bir sevgim var. Kimdə o çirkin rəqabət edirsə özü bilər, etsin, nə edirsə. Əlilikdə heç kəs suğurta alamayıb. O utanc verici bir şeydir. Yox, şişdi, yəni ay niyə belə oldu, dəyişdi, nə? İstəmirəm o şeylərə qapılım. Sponsor özüm. Cüsa xanım. Özümüz ölmüşü be. Çox sağ olsun mənə sayıb gələnlər. Mənə görə sevincimdən ağlamışam. Mən əlimdən gəlirsə mən bunu eləməliyəm. Mən axı onlardan qabaqcadan danışmışam. Başqa söhbət ola da bilməz.